Biz doğrudan da hoşbaxt insanlarıq. Ona görə ki, Heydər Əliyevlə birbaşa təmasda olmuşuq, ünsiyyətdə olmuşuq. Və mən bunu hər dəfə demişəm, bugün də demək istəyirəm ki, bugün Azərbaycan QVN-nin mövcudluğu birbaşa ümumili liderimiz Heydər Əliyevin adı ilə bağlıdır. Çünki o uzaq illərdə söhbət Keçən əsrin 90-cı illərin əvvəlində bizə qarşı çox böyük haqsızlıq Moskvada, beynəlxalq arenada bizim pərəstişkarlarımız bilir ki, o dövrdə finalda biz utsaq da kuboku başqa komandaya vermişdir. Və bu səbəbdən komandada çox böyük narazıçılıq var idi, incilikliyi var idi və ona görə yavaş-yavaş bütün söhbətlər yalnız bir məcraya gəlib çıxırdı və hamı bir nəfər kimi Anara müraciət edib, demişdi ki, Anar, artıq vaxtı biz QVN-dən getməliyik. Amma 1993-cü ildə milli liderimiz Heydər Əliyev hakimiyyətə gələndən sonra çox şeylər dəyişdi. Bütün sahələrdə inkişaf başladı, o cümlədən də bizim sahədə və biz sənətimizə davam etdirdik. Və bunun nəticəsi kimi 1995-ci ildə, əgər sizin yadınızdadırsa, Bakıda Beynəlxalq QVN-in çempionların yay kuboku keçirildi. Artıq adından hamıya bəllidir ki, bu oyunda yalnız QVN-in çempionları iştirak edə bilər. Və bu bir tarixi bir gün idi. İlk dəfə Beynəlxalq QVN oyununa dövlət başçısı gəlmişdi. Və bu dövlət başçısı Azərbaycan Respublikasının prezidenti, bizim milli liderimiz Heydər Əliyev idi. Hamı xoşbəxt idi. Amma ən xoşbəxt insan Aleksandr Vasilyeviç Maslyakov idi. Çünki QVN o dövrlərdə yalnız tənqid olunurdu, yax bağlanırdı, yax açılırdı. Bir sözlə, böyük problemlərlə özləşirdi. Amma dövlət başçısının beynəlxalq QVN oyununa gəlişi bütün vəziyyəti 180 dərəcə dəyişdi. Mənim tanışdığım ulu önlərlə 1978-ci ildə olmuşdu. Yadınızda deyil, amma mən cücələr ansamblində rəqs edirdim və mənim 6 yaşım var idi. Və heç vaxt yadımdan çıxmayacaq, həmən Heydər Əliyev sarayında Balaca Bəhram cücələr ansamblində çıxış edir və Leonid İliç Brejnev Bakıya gəlmişdi. Və mən gül buketi təqdim eləmək istəyirdim, eləyirdim də və onda ulu önlər dedi ki, mənə yox, bəs yanımdakı əyləşən. Mən də onda tanımırdım əlbəttə ki, Leonid İliç Brejnev kimdir və o gülü ona təqdim elədim. İlk tanışdığım onda oldu. İlk dəfə onu 6 yaşımda gördüm. 1982-ci ildə dahi bəstəkarımız Qara Qarayev dünyası dəyişəndə indi kimi gözümün qabağındadır, 10 yaşım var idi. Ulu Öndər, Heydər Əliyev onda qabaqda gedirdi və Qara Qarayevin
dəftində iştirak edirdik. Biz də, siz də 189 sayılı məktəbin şagirdləri, onda Axundov bağının yanında idi. Gördüyü necə qalxdılar onlar o küçəkdən və dəfin mərasimində iştirak edirdik. Üçüncü dəfə 1984-cü ildə gördüm Fikrət Əmirovun dəfnində. Onda da möhtəşəm bir insan və həmişə də baxırdım geyiminə. Çox mənim maraqlı idi ki, çox dəqiq, düzgün giyinirdi və mən hər dəfə də o baxırdım necə qalstuk giyinir, könnəyi, papağı. Bilirsiniz, əsr baba, aristokrat, əsr belə ziyalı kimi və insanlar üçün də örnək olurdu. Və əlbəttə ki, Dariyada saldı 1995-ci ildə, sentyabrın ikisində Heydər Əliyev ilk dəfə dünya tarixində ilk prezidentdir ki, KVN-ə gəldi, iştirak elədi və bizim demək olar ki, bütün qələbələrimiz nəinki KVN-də, ümumiyyətlə həyatda başladı. Şəxsən Cabirin də, Tahirin də, mənim də KVN üzvləri və Azərbaycan xalqının Azərbaycan vətəndaşdır və o vaxtı, o zaman bizə ümid verdi. O ümid əfsuslar olsun ki, ölmüşdü daxilimizdə və o bizə elə bir ki, qığılcım oldu. O göstərdi ki, necə irəli getmək lazımdır, lidakol olmaq lazımdır, paravoz olmaq lazımdır, lokomotiv və bu milləti xalqa apardı qələbələrə. Bu iki il müddətində çox inkişaf etmişsiniz. Mənə elə birdən bəs siz xırda-xırda dağılırsınız. İtirirsiniz öz işinizi, amma yox, yaxşıdır. Saxlayın, durun möhkəm, inkişaf etdirin. Bizim mədəniyyətimizin bütün sahələri inkişaf etməlidir. Və bu da mədəniyyətimizin bir sahəsidir. Amma bunun yenə də deyirəm, özünə məxsus təsdiq həddi var. Bu nə bir teatrdır, nə bir məsələ musiqi komediyası teatrdır, nə bir estradadır, bilməm nədir, ağzını özünü qoyuyorsunuz. Amma artıq KVN dədir. Mənim də Bəhram kimi, Tahir kimi sevincim böyüydü məhz 1995-ci ildə. Çünki nəinki Heydər Əliyevlə ilk dəfə görüşdüm, hətta Parniz Baku QVN komandasının tərkibində ilk dəfə səhnəyə çıxmışdı. Bu, məhz Odessa ilə olan oyunda baş verdi. Orada da yadınıza gəlsə, cəmi 5 saniyəlik ya 6 saniyəlik o 3 aşıq rolunda gəldi, heç sözümüz də yox idi. İfa elədik, getdik. Amma o məsuliyyət hansı ki, komandanın tərkibində sən bu boyda tədbirdə iştirak edirsən, ümumiyyətlə özün də rəsmi olaraq Parniz Baku QVN komandasının üzvü kimi özü hiss eləmək və səhnədə dayanıb ümummilli liderimiz Heydər Əliyevi görmək, İlham Əliyevi görmək, ümumiyyətlə bütün dövlət nümayəndələri həmin zaldaydı o günü. Bu həm məsuliyyət idi, həm də böyük bir xoşbəxtlik idi. Bəlkə o vaxtı cavan idik, biraz onu bugünkü kimi qədər dərk eləmirdik. Amma bugün artıq 30 ilə yaxındır ki, vaxt keçibdi. Yaşdaşdıqca adam daha da fərəhlənir ki, sən bu hissləri yaşamısan. Ümumiyyətlə, sənəti sevən adam kimi tək bizim konsertlər yox. Bütün tamaşalardan, o konsertlər, spektaklilərdən sonra gəlib oradakı o sənət adamları ilə görüşməyi çox sevirdi və onlarla həmişə tamasda olurdu. Onların ümumiyyətlə maraqlanırdı həyatı ilə və s. Bizim də bu xoşbəxtliyi ondan sonraki konsertlərdə hiss elədik ki və bilirdik ki, indi cənab prezident qalxacaq səhniyə və həmişə olduğu kimi bizlə söhbət eləyəcək. Və hər dəfə də onun fikrini eşitmək bizim yaradıcılıq haqqında bu özü də bir... Biz uçurduq xoşbəxtliklə, inanmırdım, şəxsən mən inanmırdım ki, mən bu anları yaşayıram. Вы талантливый люди, это самое главное, мне кажется. Ну и я наблюдаю, что у вас хорошие
люди, которые пишут вам, или вы сами сочиняете, умело и то, и другое приятно. И у вас уже образовались очень хорошие номера, которые и вызывают смех, но вместе с тем носят смысловую нагрузку и глубокое содержание. И, наверное, вот ваш творческий коллектив будет привлекать к себе все новых и новых талантов. Например, среди вас есть, наверное, люди, которых несколько лет тому назад не было. Не было. Да? Не было. Вот Мурат в 96-м году. Кто вот Мурат? Мурат. Мурат, да. В 96-м году. Который, это... Да. Рамил Усумова, да? Нет. Дело в том, что вас он, который все время пародирует. Это он? А вот Рамил Усумова... Вот Рамил Усумова, вот Джабир Иманов. Он, да? Да. А он как? Только меня породил? Не, он все. Хамин о тарихи görüşte 2000-ci ildə ki biz əsrin çempionu adını qazandıq. Ümummilli lider bizi prezident aparatında qəbul eləyəndə orada da qeyd elədi ki bir çox sənətçilər var Azərbaycanda, bir çox janrlar var, teatrı var. Teatrlarında bir neçə növü var, musiqilisi var, satirası var, draması var və s. Amma sizin elədiyiniz qeyri-adi bir janrdır. Ancaq bilmirəm, başqa QVN komandaları sizin kimi edir yoxsa yox. Siz başqa bir istiqamətdə də inkişaf etmişsiniz. İndi çox gözəl tamaşalar edirsiniz. Və bunlar da çox populyardır. Xüsusi bir istedad meydana gətirmişsiniz. Mən bunu çox qiymətləndirirəm və istəyirəm ki, siz bu işi davam etdirəsiniz. Bizim təbiidir ki, komediya teatrımız var, yaxud da ki, musikili komediya teatrı, yaxud da ki, milli dram teatrlarında satira, yumor səhnələri var. Ancaq, indi siz gərək o qədər də bunu Azərbaycanca nəcə deyim, burnunuzu dik tutmayasınız mənim bu sözlərimə ki. Rusça bu söz daha da dəqiqdir ki, siz bu sahədə çox yaxşı səviyyə çatmışsınız. Müstəqil Azərbaycanda bilirsiniz, bu haqda ümumiyyətlə baş verən bütün hadisələr haqqında yumor prizmasından bunu efirdə göstərmək, hamıya çatdırmaq çox böyük bir çətinlik idi. Çünki o qədər narazılıqlar vardı ki, müəyyən dövlət məmurları tərəfindən. Amma sağ olsun, yenə o vaxtı ümumili lider dedi ki, əgər siz mənə parodiya edirsinizsə, onda heç kim sizə heç bir söz deyə bilməz. Heç kimdən və heç nədən qorxmayın. Onlar çox inciyirlər. Yəni, əks tərəf... Yaxşı, indi bu Respublikan prezidenti mənəm. Yox. Mən inciyirəm də onların haqqı var incisi. Bizim onların mövqeyi bu tərəfdən maraqlandırmır. Amma çox inciyirlər, mən bunu deyirəm. Onlara fikir verməyin. Gözəl vaxtlar idi. Siz indi yenə deyirəm ki, o yaş üçün də, bizim o vaxtki yaşımız üçün dəvələkərlərdən də biraz uzaq olsa, o qəhrəmanlıq çərçivəsindən baxsaq, belə çətin vaxtlarda biz ən sərt satiraya üz tutmuşuq və o kişi bizim arxamızda dağ kimi dayanmışdı. Allah rəhmət eləsin. Cabir çox önəmli bir məsələyə toxundu. Bilirsiniz, o konsertlərdən, tamaşalardan sonra olan görüşləri, bəli, biz hamısı səbirsizlə gözləyirdik. Amma biz sonradan başa düşdük bu görüşlərin əhəmiyyətini və vacibliyini. Heydər Əliyev sanki orada bizə bir atalıq edib müəyyən bir məsləhətlər verirdi, müəyyən bir nəsihətlər verirdi və biz təbii ki, bu məsləhətləri nəzərə alıb və növbəti konsertlərdə artıq
o dediği mevzulara müracaat edildik. Ve en esası her konsertten sonra Heydar Aliyev bir benim için ve düşünüyorum ki birçok KVN'çiler için önemli bir meseleye dokunurdu ki bu artık KVN'den üstün olan bir janrdı. Bu KVN, siz artık KVN pillesini ötüp keçmişsiniz ve ben hiç bilmiyorum bunun adı nedir. Ona göre bu yeni janrın Azerbaycan'da yaranması birbaşa bir milli liderimizin adıyla bağlıdır. Sizin bu yaratıcılık faaliyetinizin son iller ikinci hissesinde meydana çıkıptır. Sizin de şen hazır cevap kulüp iştirakçılarından en zamanda Bakılı Oğlanlar adıyla yeni bir janra geçmişsiniz. Sizin bütün bu hazırlayıp ülke vatandaşlarına takdim ettiğiniz tamaşalar satira, yumur karakteri taşıyır. Ve bu da aynı zamanda sizin cemiyette olan noksanlarla keden mübarizede öz hizmetlerinizi göstermeye tasdik eder. Heydar Aliyev'in bize verdiği o nasihatlerden sonra, onun o sözlerinden sonra da biz kanadlanırdık. Biz yeni yeni mevzulara müracaat etmek istedik. Biz o iti satiranın bütün belə deyək, istiqamətlərini öyrənib və bunu artıq filmlərimizdə, tamaşalarımızda onun priyomlarından istifadə etmək istəyirdik və etdik də. Və bunun nəticəsi kimi 2015-ci ildə biz Cəlil Məmmədquluzadənin Ölülər əsərinin remake-ini çəkdik. Əgər yadınızdadırsa ilk dəfə Heydar Aliyev bizə bu haqda dedi, 98-ci ya 99-cu ilin konsertindən sonra dedi ki, siz artıq Mirzə Cəlilin yolu ilə gedirsiniz. Heydar Aliyevin məsləhətindən sonra ilk dəfə ona müraciət etdik. Və şəxsən mən başa düşdüm ki, yumurda və satirada start, bu şəxsən mənim üçündür, subiksi fikirdir, Mirzə Cəlildən başlayır. Bizim böyük mütəfəkkirimiz Cəlil Məmmədquluzadə nə qədər Molla Nəsrəddin jurnalı ilə yaxud öz əsərləri ilə nə qədər o devirdə cəmiyyətin noksanlarını, xalqımızın o vaxt bəzi məsələlərdə çox geri qalmağını çox yumoristik şəkildə əks etdirir öz əsərləri ilə. İndi o jurnallara baxsanız, bəzi adamlar onu elə qəbul edirlər ki, bu elə gülməkdən ötürüdür bu sözlər. Sadəcə insanı güldürməkdən ötürüdür. Amma orada iki məna var. Həm insanı güldürür, həm də cəmiyyətə, insana başa salır ki, bu noksanları aradan qaldırmaq lazımdır. Bizdən qabaq böyük sənətkarlar yaşayıb, yaradıb. Bizdən qabaq elə tamaşalar qurulub ki, mən düşünürdüm ki, bizim tamaşalarımız onların qarşısında heç nə olacaq. Hər dəfə bir ssenari müəllifi, hansısa bir səhnəciyi yazanda fikirləşirdim, görürsən bunu tamaşaçı başa düşəcək, görürsən bunu kimsə, ümumiyyətlə buna bir qiymət verəcək və konsertdən sonra, əgər yadınızdadırsa, Heydar Aliyev bir-bir, hər bir səhnəciyin reprizasını, zarafatını onun yenidən yada salıb, çox özünə məxsus bir analizdən sonra hər birisinə ayrı-ayrılıqda və birlikdə bir qiymət verirdi. Bax, onu başa düşürdün ki, əziyyətin hələr yerə gedməyib. Onu da başa düşürdün ki, sən düzgün istiqamətdəsən. Əgər biz 20-25 yaşlı gənclər, uşaqlar o boyda böyük şəxsiyyəti güldürə bilmişiksə, demək ki, bu ən azından xoşbəxtlikdir, ən azından. Sizin içərinizdə baxıram, indi çoxunuz, demək olar ki, hamımız bizim bu komediya teatrından, artistlərindən daha da güclüsünüz. Mən bilmirəm, siz indi səhnədə gedib artisti eləmək istəyirsiniz, yoxsa yox, sizin öz işinizdir. Amma çox istedadlısınız. Mən insanı üzünə tərifləməmişəm heç vaxt. Və ümumiyyətcə, sevmirəm tərifləməyi.
Ancak bunu ben sadece demeye mecburum. Çünkü sizin her defa tamaşaya gelende o kadar gülürüm. Ondan sonra gelip evde yadıma salırım. O kadar gülürüm ki. Ben sizin her birinize bakanda hele bakanda gülmem. Gelir. Tahir razılaş ki Ulu Önder hem de indi devde olan bir söz var. Motivator. Halbuki o illər o söz yox idi. Belki de vardı ama çok az istifadə olunurdu. Ve Ulu Önderimiz motivator idi. Ve indiye kimi kalır. Baxmayarak ki, artık 20 il üstünden geçir. Bizimle yoxdur ve o dünyadadır. Ama motivator idi. Ve sen de ki, bəli, biz KVN'le danışırıq, yaracılığımızdan danışırıq. Siyasetçiler rahat danışabilir diğer sahalardan. Ama benim alemimde Ulu Önder mənim için motivator olub indiye kimi. İndiye kimi herden olur görsen tembelli edirəm. Neyse eləmək istəmirəm. Gözümün qabağına bir neçə şəxsiyyət gəlir. Onlardan da biri Ulu Önderdir. Həmişə məni qabağa atar. Bir yaxdı demək paravoz, lokomotiv, redakol ki digər sahələrdə də çalışım. Və hər dəfə baxanda ona mən deyir ki, bəram işdə ya, bax işdə. Hər işdə sön, onun bəhrəsini görəcəsəm. Tənbəllik də eləsəm, qalxıram, özümdə güc tapıram və çalışıram ki, öz mübarizəmi davam etdirəm. Çünki Ulu Öndər özü mübariz insan idi. Və o bizə, çocuklara, sən demişkən 25 yaşında uşaqlara göstərdi ki, insan necə gedə bilər və qayıda bilər. Bəli. Və rusların bir sözü var, bir atalar sözü, nizə vayti vadnu reku dvajdı. O sındırdı o stereotipi ki, mümkündür. Sən müəyyən vaxt çəkilə bilərsən, amma təzdən qayıdıb bu millətə, bu xalqa necə de, qulluq eləyə bilərsən. Və bizim də həyatımızda görürsən müəyyən vaxtlar olur həyatda ki, nədənsə inciyirik, nədənsə çəkilir qırağa, bizi başa düşmürlər. Deyirlər ki, yox, belə deyil, belə deyil. Amma biz yenə özümüzdə güc tapırıq, mübarizi, mübarizəmizi davam etdirir və heç vaxta təslim olmuruq. Bütün bizim vətəndaşlarımızı, cəmiyyətimizi sevindirən sizin son yarışlarda əldə etdiyiniz qələbədir və bu qələbə nəticəsində Azərbaycana gətirdiyiniz bu gözəl kuboqdur. Bunların hamısına əgər siz qalib gəlmişsinizsə, demək bir tərəfdən siz doğrudan da güclüsünüz, ikinci tərəfdən də yaxşı hazırlaşmışsınız. Yəni bu işə məsuliyyətlə yanaşmışsınız. Bu zəkə oyunudur, burada təbii edir ki, birinci növbədə baş gərək yaxşı işləsin. Baş gərək yaxşı işləsin. Təbii edir ki, bütün komandalara qalib gəlmək, ümumiyyətcə qalib olmaq arzusu sizi bu işə gətirib çıxardıbdır. Amma güman edirəm ki, bu arzuların içərisində məhz Ermənistanın komandasına qalib gəlmək sizdə daha da böyük güc yaradıbdır. Bu işə böyük səy yaradıbdır. Çünki ola bilər, əgər Ermənistanın komandası olmasaydı, siz bu qədər də çalışmış olmazdınız. Bu məsələ sizin qarşınızda durubdur ki, siz mütləq onlara qalib gələsiniz. Bizim Planet Barniz Baku ölkə daxilində baş verən bütün problemləri göstərirdi və onların bir neçəsində ümummilli lider şəxsən iştirak edib və onları bəyənirdi. Amma buna baxmayaraq bir neçə özünü nə bilim ağıllı hesab edən adam var. İstədilər bizim o kişi ilə aramızı vursunlar. Hətta elələri vardı ki, siz müxalif yönümlü fikirlər səsləndirirsiniz, siz dövlət əleyhinə şuarlar səsləndirirsiniz və s. Amma başa düşmürdülər ki, bizim ölkəni, bugünə qədər əskəri olduğumuz ölkəni o qədər sevirik ki, ölkə daxilindəki problemləri göstərir ki, bunlar aradan qalxsın. Və məhz bu mövzuda da ümumilli lider həmin görüşdə dedi ki,
sizin gösterdiğiniz mevzular bizim ülke için çok büyük fayda getirir. Ve o inzibati üsullardan da danıştı ki... Dedi ki çok var öyle bir ki bu nöksanlar ancak inzibati yolla kaldırmak olur. Bəli. Biz ülkemizde, cemiyetimizde olan nöksanları aşkar edip onlarla mübarza yapmalıyız. Bu mübarzanın müxtəlif yolları var. Ancak bunların çok adamlar hesap edir ki, esas yolu bir inzibati yoldur. Kimisə sıkıştırmak, kimisə cezalandırmak, kimisə ne bileyim azadlıqdan məhkum etmək filan. Bak sizin bu satira yumoruna insanların çoxu yəqin sizi dinleyəndə sizin o müxtəlif səhnələri görəndə düşünməlidirlər. Belə olur və belə olmamalıdır. Ciddi söhbətlərdən savayı çox gözəl anlar da oldu. Ümumili lizrimizin oradakı olan gülüşü, sevinci, o da bir tarixi bir andır. Elə bir şeylərə güldü ki orada Heydər Əliyev biz təsəvvürümüzə gətirə bilməzdik ki, o zarafatlar böyük nəhəng siyasətçini güldürə bilər. Məsəl üçün, məhlə səhnəciyindən Roşkanın sözləri, yadınızda da portret tuturdum mən Roşka rolunda və orada bir sözüydü. O, əslində biz onu yazanda adi bir repriza kimi yazmışdıq, zarafat kimi də yazmamışdıq. Nazarbayev bilseydi onun şəklini kim saxlayacaq, heç Bakıya gəlməzdi. Sonra Cabirin və Bəhramın oynadığı... Paravoz. Paravozlu yox, mən şey yada salmazdım, xəstəxana səhnəciyini. Orada salak yeməklər müzakirəsi gedirir, hansı palatada nə yemək var və s. Bu doğrudan da bizim üçün, biz gözləməzdik ki, bu, məhz bu zarafatlar milli zirimizi güldürə bilər. Məsələn, sizin o səhnə vardı ki, o xəstəxana səhnəsi, mənim indiyə qədər yadımda da hamısı yox. Ki o həkim gəlir, o neçəstədən soruşur ki, yemək bir şey var. Deyir, var, nə var? Nə bilim, 16-cı otaqda dolma var, onda rayon. Falan otaqda, nə bilim, starikin salat var. Sizin o bir səhnə yadıma düşdü. Onun Nazarbayevin qarşı. İndi olanlar əksəriyyət beləcə deyir ki, siz bu satira yumuru Nazarbayeva görə etmişsiniz. Ama ben başa düşürəm. Her uças kov bir tener ya. Hey sen burada. Sen burada dur ya. Sen oynasın. Siz bizim bu tedbirlerin bazıları. En güzel bizim. Demek netice çıkartmak lazımdır. Ya o da orada. Dirkes. Onu kim oynuyor bilmiyorum. Değil. Nazarbayev bilsen onun partiyeti. Kim saklıyor? Hiç başıya gelmez. Hiç başıya gelmez. Çoxları elə düşünür ki, biz ümumili izirdən ancaq bizim o ənənəvi aprel konsertlərində görüşürdük. Amma keçən əsrin 90-cı illərində, yenə də qayıdıram o dövrə, Heydər Əliyevin təşəbbüsü ilə biz digər dövlət tədbirlərində də çıxış eləmişik. Bütün proqramlarda bizim xalq artistlərindən, əməkdar artistlərindən savayı Parnizbaku da var idi. Hüquq mühafizə orqanlarının yubileylərindən tutmuş
bizim görkəmli mədəniyyət incəsənət xadimlərinin yubileyindən tutmuş. Füzuli, Nizami, bəli, ASTV bizim ana kanalımızın yubileyindən tutmuş. Ta dövlət başçılarının bura Bakıya gəlişi ilə bağlı o konsertlər təşkil olunurdu. Orada da çıxış eləmişik. Moldova prezidenti Luçinski qarşısında çıxış eləmişik. Karolina. Bəli, Putinin qarşısında çıxış eləmişik. 2001-ci ildə, təsəvvür edin, çox maraqlı bir hadisə baş verdi. Biz yanvarın 9-u Gülüstan Sarayında çıxış elədik. Orada o çıxış bizim üçün çox tarixi bir çıxış idi. Bizim kapitanımız mərhum Anar Məmmədxanov artıq senari hazır idi, amma özünü yer tapa bilmirdi ki, dedi ki, mənim burada nəsə çatışmır. Deyirəm, ay Anar, hər şey hazırdır. Yox, deyir, biz elə bir söz deməliyik ki, onu siyasətçilər deməyəcək, amma biz onu deyə bilərik. Və Anar orada çıxışımızın sonunda çox gözəl bir sözlər yazıb bizə verdi, dedi ki, biz çıxışın axırında dedik ki, inanırıq ki, iki prezidentin görüşü ən yaxın gələcəkdə Qarabağda, qədim Azərbaycan torpağında Qarabağda baş verəcək. Çünki bu tək bizim ulu babalarımızın, babalarımızın, atalarımızın torpağı deyil, hətta bizim övladlarımızın, nəvələrimizin, nəticələrimizin torpağıdır. Bu cümlə çox uzun, uzadı alqışlarla qarşılandı və biz artıq çıxış edib qarderoba yaxınlaşanda, üst geyimlərimizi geyinib evə getmək istəyəndə bizə yaxınlaşıb dedilər ki, cənab prezident sizi zala, masaya dəvət edir. Orada çünki böyük bir banket təşkil olunmuşdu. Bu doğrudan da çox şərəfli bir gün idi, qürurlu bir gün idi və mən heç təsəvvürümə gətirə bilməzdim ki, o boyda böyük siyasətçilərlə bir masa arxasında oturacağam. Baxın, bu Heydər Əliyevin bizə verdiyi olan böyük, yüksək qiymət idi. Раньше нам часто говорили, что Россия и Азербайджан – братья навек. Век закончился, и хочется верить, что в новом веке наша дружба станет еще крепче. Еще хочется верить, что следующая встреча двух президентов, Гейдара Ильича и Владимира Владимировича, пройдет на древней азербайджанской земле в Карабахе. Потому что это земля не только наших отцов, дедов и прадедов, но и наших детей, внуков и правнуков. A ради этого стоит жить. Onun bizə olan münasibəti və təbii ki, biz də öz əməllərimizlə, hərəkətlərimizlə və ilk növbədə sənətimizlə bu dövlətə, bu dövlətçiliyə sadiqliyimizi həmişə göstərmişik, göstəririk. Nə qədər bu dünya var, nə qədər biz yaşayırıqsa, göstərəcəyi. Çünki başqa cür ola da bilməz. Orada mənim o aeroportda gəlməm. yaxşı göstərdin. Səndir, deyil mi? Hər şeyi yaxşı göstərsən, qoyun mənim için. Ona görə mən bir də bunları göstərdim. Gələn də mən yaxşı atıb.